20 sayda 5 ədədinin 15-ə bölünməsindən alınan qalığı tapın. Ədədin 15-ə bölünməyi üçün ədəd 3-ə və 5-ə bölünməlidir. Məlumdur ki, 5 ilə bitən ədəd 5-ə bölünür. Baxaq ki, bu ədəd 3-ə bölünür, yoxsa yox. Deməli, ədədin 3-ə bölünməsi üçün rəqəmləri cəmi 3-ə bölünməlidir. 20 sayda 5 ədədi 20 vurulsun 5, 100. 100-ü 3-ə böldükdə alınan qalıq 33 dəfə, qalıq 1 dəfə düşür. Deməli, 15-ə bölünmədən alınan qalıqlar 1-dən 14-ə qədər olan ədədlərdir. 15 ola bilməz. Yəni, ədədin 15-ə bölünməsinə alınan qalıq böləndən kiçik olmalıdır. 15-dən kiçik ədədlər 1-dən 14-ə qədər ədədlərdir. Deməli, bu ədədlər içində 5-ə bölünüb, lakin 3-ə qalıq 1 ilə bölünən ədəd hansıdır? Bu ya 5 olacaq, 5-ə tam bölünür çünki, ya da 10 olacaq. 5 deyil, çünki 5-ə böldükdə, 5-i 3-ə böldükdə qalıq 2 alınır, 10 olacaq. Çünki 10-u 3-ə böldükdə qalıq 1, 5-ə böldükdə qalıq 0 alınır. Burada cavab 10-dur.